Hər vaxtınız xeyir. Sizi Soçidən salamlayırıq. Azərbaycan prezidenti İlham Əliyev Rusiyalı həmkarının dəvəti ilə Soçida növbəti dəfə işgüzar səfərdədir. Məqsəd prezident Vladimir Putin və Ermənistan baş naziri Nikol Paşinyanla Azərbaycan-Ermənistan münasibətlərinin nizamlanmasını müzakirə etməkdir. Qısa bir xatırlatma edeyim. 2019-cu ilin oktyabrın 3-ündə elə bu şəhərdə Soçida 16-cı Valdai diskussiya klubunun iclasında prezident İlham Əliyev tali yüklü sözlər demişdi. Qarabağ Azərbaycandır və nida işarəsi. Bir neçə ay sonra artıq Münxendə, Münxen Təhlükəsizlik Konferansında prezident İlham Əliyev Nikol Paşinyana tarix dərsi keçdi. Həmin ilin sentyabrında isə 2020-ci ilin sentyabrın 27-sindən sonra 44 gün ərzində Azərbaycan ordusu Ermənistanın hərbi siyasi rəhbərliyinə dərs keçmiş oldu. Bu müharibənin nəticəsi olaraq Ermənistan rəhbərliyi kapitulyasiya aktı imzalamalı oldu. Bundan sonra müxtəlif formatda danışıqlar aparılsa da Ermənistan tərəfi üzərinə götürdüyü öhdəliklərin bir qismini hələ də yerinə yetirmir. Azərbaycan mövqeyi bəllidir. Azərbaycan üçün Qarabağ məsələsi daxili məsələdir və Azərbaycan Qarabağı digər tərəflə müzakirə etmək fikrində deyil. Burada dövlət başçılarının və ölkə rəhbərlərinin burada yığışmağı məqsədi isə Azərbaycan-Ermənistan münasibətlərinin nizamlanmasının müzakirəsidir ki, iddia olunur ki, Ermənistan bu yolda Qərbin iddia olunan, təklif edilən variantına daha yaxındır ki, bu da Qarabağın tam olaraq Azərbaycanın tərkib hissəsi kimi rəsmi İrəvan tərəfindən tanınılmasını nəzərdə tutur. Yaxın zamanlarda görüşün keçirilməsi gözlənilir, sizi məlumatlandıracaq, diqqətiniz bizdə olsun.